99 gecədə Sandbox oynuruq. Bugün sonsuz çuval var. Bəli yox, amma bulamıram. Buradan nə istəyirik biz? Bəli, bunu istəyirik. Mən tez bir dən yarattım. Hamı girdi, baxın. Baxın. Oyunumuza başlayırıq. Köyden düştü. Bu nedir? Böyle silah verdi. Dovşana bakacağız. Zəhər yiyəcək deyəsən. Turşulara bax. Bunlar oyundan çıxdı. Görə bilirəm ki mən. Orada da Yakup sandıq görürəm. Bugün mən çox şanslıyam. Tez gedib Yakup sandıq açaq. Ay. Oy bil. O ateşin içine girirlər la. Sen kimsən? İnşallah pompalı verer. Bunlar ne?
Ot. Buna da zehir diyorlar. Ne biçim? Ağaç da kesebilmeyi. Gelmeyip maksat. Bize gelmeyip. Bize çoklu odun lazım. Bu tesiz dururam. Durup hemen gelirəm. Oduna durup geldim ve sonsuz mermi seçtim. Bəli, sonsuz mermidi. Bunlar baykuş geldi, çıkan çıkmayı. Uçtu, görsün. Ne basıp olacak? Bir tane eleyebiliriz. 5, 4, 3, 2, 1. Pampa ateşi söndü. Sönecek işte. Tez odunları durup. Burada tüyünü bırakıp. Ateş de söndü. Böyle bildim itirdi o. Ağaçlar da tez böyle. Görmüşsünüz bilmirəm.
Onda bu cönükte de olsun. Bugün sizlerle oynadığımız sandball oyununda görüşene dek. Bye.